Ən yaxşı ginekoloji şam hansıdır? Bütün xanımlarımızı bir daha salamlayıram YouTube kanalımdan və daha bir dənə sual gəlib, məşhur suallardan biri. Ən yaxşı ginekoloji şam hansıdır? Çox tez-tez eşidirik bu sualı və yazırlar bizə. Doktor, xahiş edirəm, mənə ən yaxşı bir ginekoloji şam deyin. Mənim axıntı problemim, qaşınma və s. kimi problemlərim keçsin. Bütün xanımların diqqətinə çatdırmaq istəyirəm ki, belə bir ideal ən yaxşı ginekoloji şam yoxdur. Hər bir şamın özünün tərkib hissələri var və özünün istifadə göstərişləri var. Bəzi problemlərdə, məsələn, müəyyən infeksiyalar qrupu var ki, həmin infeksiyaları taparıqsa biz əgər müayinə nəticələrində bu qrup şamları veririk, bu tərkibdə olan şamları veririk. Başqa növ infeksiya taparıqsa digər qrup, digər tərkibdə olan şamlardan istifadə edirik. Çünki hər ginekoloji şamın özünün ayrıca məxsusi bir tərkib hissəsi var. Antibiotik tərkibli, antibakterial tərkibli, bəzən 2, 3, 4 komponent hətta bir yerdə olur və bunların hər birinin özlərinin ayrıca göstəriş olduğu məqamlar var. Və ümumiyyətlə, məsələn, bilirəm, bu da çox sıx yayılmış adətlərdən biridir. Aptekə girib mənə bir dənə ginekoloji şam verin demək. Bu da düzgün bir şey deyil. Əgər bir şikayətiniz varsa, axıntı və s. kimi narahatlığınız varsa, mütləq öncə həkimə gedin. Ən azından bir genital materialdan yaxma, yəni mikroskopik müayinə etdirin, probleminizi bilin, səbəb olan infeksiyanı bilin, sonra şam işlədin. Çünki ola bilər, aptekdən aldığınız bir şam sizə yaxşı təsir edər, müvəqqəti olaraq hiss edərsiniz ki, axıntı sakitləşdi, amma bu əslində sizin müalicəniz deyil və siz problemi sonradan bir qədər də dərinləşdirmiş olursunuz. Yenidən o problem bir müddət sonra daha şiddətli formada geri qayıdır və müalicəsi də daha da çətinləşir. Çünki şamın tərkibində olan lazımsız antibiotiklər ki, var idi, hansı ki sizə uyğun deyildi, siz o şamı istifadə etdiniz, bir rezistentlik yaratdınız, bir davamlılıq yaratdınız infeksiyalarda və sonra gərəkən antibiotiklər də təsir etmir. Ona görə də ən düzgünü, problem varsa həkimə gedin, analiz verin və həkim sizə uyğun olan ginekoloji şamı məsləhət görsün. Ən yaxşı ginekoloji şam belə bir şey yoxdur və aptekərdən də bunu istəməyin, həkimlərdən də müayinə olunmadan bunu istəməyin. Mövzumuz bu qədər. Suallarınızı bizə yönəldin, yazın videoların şərh bölümünə və kanalımızı izləməyi, videomuza dəstək olmağı da unutmayın.